Salam, hər vaxtınız xeyirli olsun istəkli tamaşaçılar. Bu mövsümün ilk buraxılışında Sağlıq Olsun proqramında xoş gördük sizi. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Bugün ilk veriliş olaraq düşündük ki, hansı bir xəstəlik, hansı bir problem barəsində söhbət açaq. Götür-qoy elədik, tək Azərbaycanın deyil, bütün dünyanın hal-hazırda problemi olaraq qalan, elm-texnikanın tibbin bu qədər inkişaf nailiyyətlərinə baxmayaraq, hələ də müalicə qarşısında, həkimlər qarşısında, xəstələr qarşısında acizlik yaradan bir xəstəlik, şəkərli diabet barəsində söhbət açmaq qərarına gəldik. Çünki bu elə bir bəladır ki, bunu artıq xəstəlik çərçivəsindən çıxıb, bunu artıq insanlar həyat tərzi kimi adlandırırlar. Tibb artıq buna həyat tərzi verir. Və elm, texnika, dünya ölkələri inkişaf getdikcə görsədir ki, inkişafla paralel olaraq həndəsi silsilə ilə bu xəstəlikdən əziyyət çəkən insanların sayı artmaqdadır. Və elə bir dərəcədə artır ki, artıq bu insan orqanizmin genotipinə oturur və valideynlərdə varsa, övladlarda da üzə çıxacaq kimi böyük bir təhlükə yaradır. Məqsədimiz məhz tibbi maariflənmə ilə hər bir insanda bu xəstəlik nədir? Bu, ümumiyyətlə, həyat tərzinin hansı formasıdır? Bunu üstünə düşməsək, bu hansı bir xəstəliyə keçər? Bu xəstəlik insan orqanizmində hansı bir geri dönməyən problemlər yaradar? Ən azından əhalini maarifləndirək ki, hamısı, hər bir kəs özü üzərində çalışsın, gələcəkdə bu problemdən əziyyət çəkməmək üçün, özünə də olmasa, ailə üzvlərinə əziyyət verməmək üçün hansı addımlar atmalıdır, necə qorunmalıdır, hansı həyat tərzi sürməlidir, geyiminə, yeməyinə necə fikir verməlidir, məhz bunlarla kütləvi şəkildə bu xəstəlikdən azad olmaq şansı var. Məhz bax, bu şansı sizə çatdırmaq üçün, ümumiyyətlə, bu aktual problemliyin vacibliyi barəsində sizə söhbət açmaq üçün təbii ki, studiyamıza qonaq dəvət etmişik və böyük məmnuniyyətlə studiyamızın qonağını sizə təqdim etmək istəyirəm. Bugünkü qonağımız Endokrin Mərkəzinin həkim endokrinoloğu Cəmilova Veneyra xanımdır. Veneyra xanım, studiyamıza xoş gəlmişsiniz. Xoş gördük, Saydur. Düşünürəm ki, bugün ilk olaraq, mövsümdən sonra Sağlıq Olsun ilk efirə çıxır, ilk verilişimizdir. Və şəkərli diabet mövzusunu seçdik. Nəyə görə? Çünki artıq dünya statistikası görsədir ki, təqribən əhalinin 7-8%-ində şəkərli diabet var. Yer kürəsində 400 milyona yaxın insan şəkərli diabetdən əziyyət çəkir və illər artdıqca bu rəqəm daha da artmaqdadır. Çünki əhalinin sayı artır, təbii qidalanma süni qidalanma ilə əvəz olunur. Əvvəllər bütün insanlar sahələrdə, səhralarda, fabrikalarda, zavodlarda fiziki əməklə məşğul olursa, bu gün artıq o proqramlaşıb, kompüterlaşıb, robotlaşıb, ofis sisteminə keçib. Təbii ki, bu da insanların hərəkətsizliyi, hava ilə az təmasda olmağı, günəşlə az təmasda olmağı və əhalinin sayına çatdırılmadığı üçün artıq elm inkişaf edir, kimyəvi maddələr üzə çıxır, doydurmaqdan ötürü insanları süni qidalar çıxır və bu süni qidalar orqanizmə bugün yeyirik, dadına görə oxşadırlar insanlara, xüsusilə uşaqlara zövq verir və artıq elə bir vəziyyətə gəlib ki, uşaqlar təbii qidalardan deyil, məhz o süni qidalara daha çox meyil göstərirlər və bunu biz valideynlər də sevərəkdən edirik ki, uşağımız yesin və nəticədə elə bir formaya gətirib çıxardırıq ki, bu bəlkə də bir atom bombasından da daha təhlükəli bir bombadır və elə bir hava ilə, su ilə bütün insan cəmiyyətinə yayılır. Veneyra xanım, istərdim tamaşaçılarımıza ilk olaraq şəkərli diabet nədir? Çünki şəkərli diabet insulin. Şəkərli diabeti olan hər bir adam insulin bilir və insulin
Yox, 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 insulin istəmirəm, insulindən qorxuram. Dərman qəbul edeyim, insulinə keçməyim. Ümumiyyətlə, bax, şəkərli diabet nədir, insulin nədir? Bax, bunların bir-birilə nə qarşılıqla əlaqəsi var? İstərdim, bax, bu mövzuya açıqlama verək ki, bizi izləyən tamaşaçılarımız bunu dərk eləsinlər. İlk öncə, doktor, çox düzgün vurguladınız. Şəkər nədir, insulin nədir? Bəzən olur, xəstələr bizə sual verir. Doktor, qlikoza, insulin eyni şey deyil bəyəm. Biz bütün canlıların yaşaması üçün şəkər lazımdır. Şəkəri də bütün canlılar kimi insan da qidalar vasitəsilə qəbul edir. Biz ilk əvvəl qidalanırıq, qida ilə şəkər, qlikoza qəbul edirik. Qəbul elədiyimiz qidaların tərkibində olan şəkər mədə-bağırsaqdan sorularaq qana qarışır. Qan vasitəsilə bütün orqanlara, ilk öncə beyin, ürək, əzələ, əzələlər şəkəri mənimsəyərək enerji ayrılır. Bu enerji də bütün həyatı boyu insanlar istifadə edirlər. Lakin bu qəbul etdiyimiz qidaların tərkibindəki şəkərin mənimsənilməsi insulin sayəsində olur. Sanki insulin açar qıfıl rolu oynayaraq qəbul etdiyimiz qidaların tərkibindəki şəkərin mənimsənilməsində iştirak edir. Lakin elə bir qrup insanlar vardır ki, bunlar da mədəaltı vəzin ifraz elədiyi insulin hormonu yox səviyyəsindədir. Əslində, biz şəkərin tiplərini bununla ayırt edirik. Yəni, birinci tiplərdə insulin mədəaltı vəzində ifraz olunan insulin hormonu olmur. Ona görə də bunların müalicəsi yalnız insulin vasitəsilə olur. Bir qrup insanlarda da insulin var, lakin öz vəzifəsini yerinə yetirə bilmir. Yəni, keyfiyyətsiz insulindir. Var, hətta yüksəkdir. Ona görə də qanda şəkərin artığı toplanır, mənimsənilmir orqanların, hüceyrələrin vasitəsilə. Şəkərin artığı toplanır və yaranır şəkərli diabet. Qanda şəkər yüksəlir. Hüceyrələr mənimsəyə bilmir və qanda başlayır şəkər yüksəlməyə. Bax, məhz bu insanlarda çaşqınlıq yaradır. Qeyd etdiyimiz kimi, şəkər olmasa yaşaya bilmərik. Çünki şəkərin parçalanmasından enerji əmələ gəlir. Və hər bir insan, istəyir şəkərli xəstə olsun, istəyir sağlam insan olsun, yaşamaq üçün enerji istifadə eləməlidir, tükətməlidir. Enerji tükətməkdən ötürü şəkər qəbul eləməlidir. Bəli. Bu şəkəri qanda parçalayan da qeyd etdiyiniz kimi insulindir. Və elə xəstələr var, deyirsiniz ki, onların qanında yoxlayanda insulin həddən artıq çox olur. Yüksəlir. Amma xəstədə şəkərli diabet var. Və xəstəyə deyəndə ki, sənə insulin müalicəsi lazımdır, deyir, məndə onsuz da insulin çoxdur. Mən yoxlatmışam qanda insulinimi, doktor, mənim insulin var, nəyə görə mənə insulin yazırsınız, təyin edirsiniz. Belə xəstələr, biz ona, yəni bu məqsəd danışmaqda məqsədimiz ondan ibarətdir ki, insulin var, lakin şəkərli diabetin ilk mərhələsində insulin hətta qanda yüksəkdir, keyfiyyətsizdir. Yaş ötdükcə, diabetin stajı artdıqca yavaş-yavaş bu insulin tükənməyə başlayır. Lakin bu xəstəyə insulin mi təyin etmək lazımdır, şəkər salan tabletkalar mı təyin etmək lazımdır, buna həkim qərar verməlidir. Xəstə yox, əgər xəstədə ehtiyac varsa, mütləq insulin terapiyası tətbiq olunmalıdır. Baxın, Venyar xanım, Allah Təala orqanizmi elə bir yaradıb ki, biz dünyada ən mürəkkəb bioloji sistemdir. Mexanizmdir. Dünya alimləri, bütün dünya ölkələrinin alimləri hələ də fikirləşir. Görürsünüz, məsələn, bir insan robot yaradırlar hansısa bir komanda ilə əsasən. Yəni, tam mükəmməl olaraq baxmayaraq ki, nə qədər elm-texnika inkişaf edib, heç insanın hər hansı bir orqanını belə yarada bilmirlər. Bu, çox biokimyəvi bir laboratoriyadır. Şəkər qalxır, insulin ona görə qalxır. Tənzimlənir, şəkər düşür. Şəkər düşür. Qida istəyirik, şəkərli qida qəbul edirik, təzədən insulin qalxır, normaya salır. Bəs nəyə görə bu insulin keyfiyyətsiz olur? Nəyə görə bəlli insanın bəlli bir həyatının devrlərində bu insulin xəstəni şəkərli diabet olmağa qoymur, lakin ondan sonra nə qədər çox ifraz olunsa belə xəstədə şəkərli diabet əmələ gəlir və artıq şəkəri parçalaya bilmir. Bax, bunun səbəbi nədir? Sadiq doktor, bu suala cavab verməmişdən öncə istərdim ki, şəkərli diabetin tiplərin ayırt edək, ondan sonra birinci tipdə necə olur insulin ifraz olunmur, ikinci tipdə necə olur insulin, keyfiyyətsiz insulin olur, şəkərli diabeti yaranır. Birinci tip şəkərli diabetlər əsasən uşaqlarda olur, 30 yaşdan aşağı gənc və uşaqlarda olur. Bütün diabet xəstələrinin 10-15%-ni təşkil edir birinci tip şəkərli diabetlər. Bunların yaranma səbəbləri çox zaman viruslarmı, genetik dəyişikliklərmi, bəzi virus növləri birinci tip şəkərli diabet xəstələrinin etiologiyasında əsas rol oynayır. Yəni beta hüceyrələr dağılır.
Xüsusən də uşaqların qidalanmasında buna xüsusilə fikir vermək lazımdır. Bilirik ki, bu birinci tip diabetlər əsasən uşaqlar və gənclərdir. Uşaq mütləq həyatının ilk 6 ayında uşaqlar ana südü ilə qidalanmalıdırlar. İnək südünün tərkibində olan zülala qarşı mədəaltı və beta hüceyrələrində autoimmun proseslər yaranır orqanizmdə. Beta hüceyrələr dağılmağa başlayır. Xüsusən bu uşaqlarda digər autoimmun xəstəliklərdə, xüsusilə qalxan bənzər vəzinin autoimmun xəstəliyi, Hashimoto dediyimiz xəstəliklər də birinci tip uşaqlarda autoimmun proses olduğuna görə şəkərli diabetlə yanaşı gedir. Ona görə uşaqların qidalanması çox fikir vermək lazımdır. Yəni mütləq olaraq 6 ayına qədər uşaq ana südü ilə qidalanmalıdır. Əgər ana südü yoxdursa, süni qidalardan istifadə etmək lazımdır. Çünki onun tərkibi də inək südü iləndir, lakin o inək südü o hansı ki zülal autoimmun proses yaradır, o zülalı çıxardırlar. İkinci tip şəkərli diabetlərdə isə bunlar yəni 90... birinci tipdə qeyd etdik ki, insulin yoxdur. İnsulin olmadığına görə bu qanda artıq şəkəri parçalayan bir faktor yoxdur. Ona görə də xəstələr şəkərli diabetdən əziyyət çəkir. Bu xüsusilə gənc nəslin nümayəndələrində olur. Genetik problemi var və yaxud mədəaltı vəzinin hər hansı bir travmasımı, iltihabımı, xəstəlik və eyni zamanda dağıdır. Həmin uşaq ana bətn yeni dünyaya gələrkən anasının səhvi ucbatından. Yəni bu gün bax bu problemdir. Bu qidalanmada, həqiqətən qidalanmada. İnək südü ilə qidalanmada ona təkan verə bilir. Bəli. Yəni hörmətli tamaşaçılar, bu xüsusilə bunu vurğulamaq istəyirəm Venera xanımın sözünə qüvvət olaraq. Hər bir ana dünyaya övlad gətirəndə ən azı 6 ay onu südlə qidalandırmalıdır. Ola bilsin ana öz bədən arxitekturasının pozulmağına görə bu addımı atmır. Lakin bilsin ki, bunu atmamaqla övladının gələcəkdə şəkərli diabet riskini artırmış olur. Əgər həqiqətən o xanımda, o qadında bir analıq hissi varsa, qadınlıq demirəm, analıq hissi varsa, yəqin ki, bizi izləyirlər, izləməyənlərə də xahiş edirəm, izləyənlər desin, dünyaya övlad gətirən hər bir ana ən azı 6 ay övladına süd verməlidir. Hə, Allahın işidir, süd olmaz, bu başqa məsələ. Amma süd ola-ola verməmək, inanın ki, bunun günahına məhz həmin xanımlar girir. Buyurun, Venera xanım, davam edin. Onu da qeyd etmək istəyirəm ki, birinci tip şəkərli diabet genetik olaraq keçmir. Yəni, bəzən sual verir ki, ana birinci tip şəkərli diabetdir, mən dünyaya gətirdiyim övlad diabet olacaqmı? Yox, bu ehtimaldır, lakin bunu da nəzərə almaq lazımdır. İkinci tip şəkərli diabetlər bütün diabet xəstələrinin 90-95%-ini təşkil edirlər. Bunlar artıq çəkili insanlardır, pillənmədən əziyyət çəkən insanlardır. Bunlarda, yəni, İnsulin var, lakin keyfiyyətsiz insulindir. Qanda şəkəri tənzimləyə bilmir, şəkər yüksəlməyə başlayır. Yəni, ikinci tip şəkərli diabet risk qrupuna girən insanlar da əslində artıq çəkili insanlardır, pillənmədən əziyyət çəkən insanlardır. Bunlarda ola bilsin, xolesterin mübadiləsi də pozulur. Əgər bir insan artıq çəkilidirsə, pillənmədən əziyyət çəkirsə, təzyiq qalxırsa, arterial təzyiq yüksəkdirsə, yəni sistolik təzyiq 140-dan yuxarı, diastolik təzyiq 90-dan yuxarıdırsa, ürəyə ziyanlı yağlar, yəni xolesterin fraksiyaları, trigliseridlər yüksəkdirsə, bir polikistozu varsa, bel çevrəsi xüsusən daxili orqanların ətrafında pi təbəqəsi çoxdursa, bu xəstələr gələcəkdə ikinci tip şəkərli diabetdən əziyyət çəkməyə görə risk qrupuna girirlər. Yəni, biz əslində deyirik, şəkərə görə mütləq 45 yaşından sonra bütün insanlar ən azı ildə bir dəfə şəkərə görə müayinə olunmalıdırlar. Lakin bayaq sadaladığım risk qrupun varsa xəstələrdə, mütləq olaraq bu xəstələr şəkərə görə 6 aydan bir müayinə olunmalıdırlar. Bax, bu həqiqətən gözəl bir göstəricidir. Tutalım, heç xəstə şəkəri yoxdur, heç ailəsində də şəkəri yoxdur, nəslində də şəkəri yoxdur, məsəl üçün. Artıq çəki varsa, bilsin ki, bu şəkər gözləyə bilər. Ona görə də hər bir kəs çalışıb bu artıq çəkisindən azad olmalıdır. Venera xanım, söhbətimizə kiçik ara vermək məcburiyyətindəyik, çünki sırada reklamlı fasiləmiz var. Reklamları izləyək, sonra söhbətimizi davam etdirək. Artıq çəkinin olmağı mı yaradır insulinin keyfiyyətsiz olmağı və yaxud burada hansı mexanizm baş verir ki, bu insulin qanda olan artıq şəkəri parçalaya bilmir?
Əlbəttə, artıq çəki də rol oynayır, genetik meyil də vardır. Çünki bildiyimiz kimi, şəkərli diabet yaranmamışdan əvvəl orqanizmdə uzun illər 4 mərhələdən ibarət proses gedir. Birinci, əgər xəstənin genetikasında, yəni atasında, anasında, xalasında, dayısında, yaxın qohumlarında şəkərli diabet varsa, ilk öncə, hansı ki o insulinə rezistentlik dediyimiz, yəni insulin öz keyfiyyətini itirir, qanda yüksəlməyə başlayır. O mərhələdə xəstə yemək yeyəndən sonra halsızlıq olur. Yemək yeyəndən sonra şəkər düşür. Çünki yemək yeyəndən sonra xəstə qida qəbul etdikdən 2-3 saat sonra insulinin pik səviyyə qalxır. Bu zaman hipoqlisemiya dediyimiz qəfil olaraq şəkər yenir. Bu zaman xəstə əlbəttə ürək döyüntü hiss eləyir, özündə halsızlıq, yorğunluq olur. Şəkər düşdüyünə görə tərləmələr ola bilər. Bu ani olur, xəstə tez yenə qida qəbul etmək istəyir. Ona görə bu mərhələdə xəstə artıq nəyə görə deyirik ki, şəkərli diabet xəstələrinin 90-95% artıq çəkidən əziyyət çəkir. Buna görə, yəni insulin qalxır, xəstə tez-tez acmaq istəyir, acıyır. Ac olduğu zaman şəkər qəbul etmək istəyir, şəkər düşdüyünə görə adi bildiyimiz adi sağlam qidalanma yox, xəstənin şəkəri düşdüyünə görə şəkər qəbul etmək istəyir, karbohidrat qəbul etmək istəyir, şirniyyata meyilli olur. Ona görə xəstənin əsas şikayəti bundan ibarət olur. Doktor, mən bütün günü ac oluram, yeməyimin vaxtı keçirəndə əllərimdə əsmək olur, tez-tez yemək istəyirəm, nə qədər yeyirəm, doymuram. Artıq bu metabolik sindrom, madlen mübadiləsinin pozunluğu bu mərhələdə başlayır. Yəni, haradasa xəstə özündə şəkərli diabet aşkarlamamışdan 10 il, 20 il əvvəl. İkinci mərhələdə başlayır xəstənin aclıq şəkərləri qalxmağa. Biz buna deyirik, bildiyimiz kimi normada şəkər biz qəbul edirik sağlam şəxslərdə 70-100 arası. Lakin aclıq qan şəkəri pozunluğu olan xəstələrdə, yəni şəkər 100-126 arası. Artıq 115 şəkəri biz sağlam insan kimi qəbul edə bilmirik. 100-126 arası olanda, yəni aclıq qan şəkərlərini biz deyirik xəstədə artıq aclıq qan şəkəri pozunluğu. Bu zaman xəstə ciddi nəzarətdə olmalıdır. Mütləq xəstə artıq çəkisi varsa çəki verməlidir ki, gələcəkdə şəkərli diabetin qarşısını alaq bilək. Çünki bu mərhələdə biz xəstə həkim nəzarətində olmalıdır. Bu mərhələdə xəstə aktiv hərəkət sürməklə, qidalanmasına fikir verməklə, çəki verməklə gələcəkdə diabetin qarşısını ala bilir. Dünya xanım, bax, qeyd edirik ki, yemək yeyirik, 2-3 saat sonra insulin pik mərhələsinə çatır, qanda şəkər düşür və qanda şəkər düşəndə ürək döyüntü, baş gicərlənmə, baş ərlənmə olur. Xəstələr elə bilirlər ki, acdır, yenidən yeməyə başlayırlar. Bəs yeməklə başlayırlar, çox yeyirlər, kökəlirlər və buna görə də ikincili tip şəkərli diabet, insulin keyfiyyətsizliyi meydana gəlir. Bəs, bax, tamaşaçılarımız bizi izləyir. Bəs, neyniyək ki, yeməyək? Yeməsək nə olar? Məcburən özümüzü iradə olaraq saxlasaq, bizim halsızlığımız davam eləyərmi, artarmı? Yoxsa bu bir keçici bir haldır? Yox, xəstə bu mərhələdə müayinə olmalıdır. Əgər insulinə rezistentlik varsa, təbii ki, həkim tərəfindən ya dərman təyin etməlidir, sağlam qidalanma təyin olunmalıdır xəstəyə. Yəni ki, sutqalıq qidalarımızın çox faizini karbohidratlar yox, zülallar, yağlar təşkil etməlidir. Çünki yağlar da bizə lazımdır orqanizmdə. Bilirik ki, orqanizmdə cinsi hormonların çoxu xolesterindən yaranır. Lakin xəstədə mübadilə pozunluğu zamanı pis xolesterin yüksəlir. Yəni daxili mübadilə pozulanda, yəni bizə yağ qidalarımızın sutqalıq qidalarımızın tərkibində karbohidrat da olmalıdır, zülallar da olmalıdır, yağlar da olmalıdır. Lakin bu karbohidratlar neçə faiz təşkil etməlidir, nə zaman yeyilməlidir? Məsələn, xəstə olur, deyir ki, mən gün ərzində heç nə yemirəm, doktor, mən kökəlirəm, axşam 6-dan sonra gəlirəm, çox yeyirəm. Yox, düzgün deyil. Xəstə gün ərzində 5-6 dəfə qidalanmalıdır. Lakin ara yeməklər olmalıdır, ara yeməklərdə nə olmalıdır, əsas yeməklər nə olmalıdır, sutqada nə qədər su qəbul eləməliyik. Bunlar hamısı həkim tərəfindən xəstəyə deyilməlidir. Bax, hər bir insan şəkərin ölçmək üçün bilir ki, ac qarına gəlməlidir laboratoriya həkimə. Və hər bir insan bilir ki, yemək yeyəndən sonra şəkər qalxır. Bu normal bir fakt. Lakin nə qədər qalxmalıdır, bunu hər bir insan bilmir.
Ümumiyyətlə, yeməkdən sonra şəkərin, qanda şəkərin miqdarının qalxmağı nə qədər müddət çəkə bilər və hansı həddə qədər qalxsa, bu insanları qorxutmamalıdır. Sağlam insanlarda yemək, aclıq qan şəkərinin biz 110-a kimi norma götürürük. Bayaq da qeyd etdiyim kimi 110-126 arası artıq prediabetdir. Yəni 6.1 millimollə deyəndə 6.1-i biz prediabet götürürük. Yeməkdən sonra sağlam insanlarda şəkər 140-a kimi qalxa bilər. Artıq 140-190 arasındadırsa, 140-199 arasındadırsa biz bunu prediabet götürürük. Yeməkdən sonra şəkərlərin 200-dən yuxarı qalxması isə artıq şəkərli diabet xəstələrində olur. Bayaq da qeyd etdiyim kimi ilk əvvəl şəkərli diabet uzun müddət prediabet mərhələsi keçirir. Bu aclıq qan şəkərləri qalxdıqdan sonra xəstədə artıq qlukozaya qarşı tolerantlıq testi biz aparırıq. Yeməkdən 2 saatdan sonra qlukoza məhlulu qəbul etdikdən sonra yeməkdən 2 saatdan sonra şəkərlər artıq 140-190 arası dəyişirsə, biz bunu da prediabet götürürük. Yəni bu xəstələrdə mütləq həkim nəzarətində olmalıdırlar. Günün istənilən vaxtı, əgər şəkər 200-dən yuxarı qalxırsa, günün istənilən vaxtı xəstə təsadüfi müayinə nəticəsində ölçürük, görürük şəkər 200-dən yuxarıdırsa, artıq biz bununla da şəkərli diabet diaqnozunu qoya bilirik. Lakin ilk dəfə şəkər yüksək çıxıbsa, bu yaxın günlər ərzində, 1-2 gün ərzində, müayinədən sonra 2 gün ərzində təkrar şəkər bir də yoxlanılmalıdır. Artıq ikinci dəfə də təsdiqlənərsə şəkər yüksəkdir, biz bununla da şəkərli diabet diaqnozunu qoyuruq. Lakin xəstəyə biz söylədiyimiz zaman ki, yəni müayinələr olunub, xəstədə şübhəli şəkərlər var. Biz deyən zaman ki, sizə test aparmaq lazımdır. Qlukozaya qarşı tolerantlıq testi olmalıdır. Xəstə təşvişə düşür, sual verir ki, yox doktor, mənə qlukoza məhlulu verəcəksiniz, bu mənə ziyandırmı? Yox, tamamilə bu heç bir ziyan deyil. Dəqiq diaqnoz qoymaq üçün bəzi xəstələrdə mütləq qlukozaya qarşı tolerantlıq testi aparılmalıdır. Bir də onu vurğulayım ki, doktor, xəstəyə sual verdiyimiz zaman müayinə edirik, xəstədə şəkərdən şübhələnirik, çünki şəkərin ciddi simptomları varsa. Xəstəyə deyəndə ki, siz şəkərə görə analizlərdən keçməlisiniz. Xəstə deyir ki, yox, mənim qonşum şəkərli diabetdir, mən özüm tez-tez evdə onun aparatı ilə ölçürəm. Lakin onu da demək istəyirəm ki, kapilyar qanla bu yalnız diabet xəstələri özü də evlərində nəzarət etmək üçündür bu. Diaqnoz qoymaq üçün biz o aparatlardan istifadə etmirik. Çünki o kapilyar qanda ölçdüyümüz zaman səhv nəticələr ola bilər. Şəkər yalnız, bu çox ucuz bir müayinədir, venoz qanla 8-10 saatlıq aclıqdan sonra venoz qanla götürülən qanla müayinə olunmalıdır. Yəni bu şəkər... Ən doğru cavabı. Ən doğru nəticələr budur bəli. Bunun üçün də təbii ki, laboratoriya şəraitində lazımdır. Olmalıdır. Yəni, ehtiyac olarsa həkim insulin analizi, qanda hormona baxmaq üçün 3 aylıq şəkərlər qlikohemoqlobin analizində mütləq xəstə verməlidir. Məhz bax, həmin o şəkər yükləmə testindədir. O da şəkər veriləndən yəqin ki, bir müddət sonra 1 saatdan əvvəl, sonra 2 saatdan sonra şəkər venoz qandan götürülür. Və bu ilə bilirik ki, bu xəstədə prediabetdir. Ya gizli şəkər, ya insulinə rezistentlik mi var, prediabetdir, ya gizli şəkərdir. Bunu həkim bu müayinələrdən sonra dəqiq deyə bilər. Əlbəttə ki, hər bir problemi vaxtında qarşısını almaq mümkündür. Nə qədər tez üstündən düşülsə, bir o qədər nəticə effektiv əldə etmək mümkündür. Və təbii ki, bunun üçün də maariflənmənin böyük rolu var. Məhz bax, bugün verilişimizin əsas məqsədi də budur. Çünki doktor, statistika göstərir ki, hal-hazırda dünyada 400 milyondan çox əhali şəkərli diabetdən əziyyət çəkir. Yəni bu hardasa 10 nəfərdən biri düşür, dünya əhalisinin 10 nəfərindən biri bu o deməkdir, diabetdən əziyyət çəkir. Həmçinin hər şəkərli diabet xəstəsinin 3 nəfərindən biri heç bilmir ki, özündə diabet var. Məhz ona görə də bəli, bax, nəzərə alsaq ki, nə qədər dünya əhalisində 7 milyarda yaxın əhali var. Onun 400 milyonu qeydiyyatdan keçəndir. Gör nə qədər 3 nəfərdən biri bilmir və o qeydiyyatda olmayan həqiqətən 10% böyük bir rəqəmdir. 10%-i götürsək, təsəvvür eləyin ki, Azərbaycan əhalisinin təqribən 1 milyona yaxın əhalinin nümayəndəsi şəkər var və şəkər yaxında şəkər olma ehtimalı var və ya gizli şəkər var.
Bu xəstələr hansı ki, şəkərli diabet özlərində bilmirlər ki, diabet xəstəsidirlər. Bunlar təsadüfi müayinələr nəticəsində ya infarkt olurlar, ya insult olurlar və yaxud da ki, ayağında qanqrena var. Mütəxəssisə getdiyi zaman, yəni artıq şəkərin ağırlaşmaları ilə mütəxəssisə müraciət etdiyi zaman mütəxəssis aşkarlayır ki, həqiqətən bu xəstə diabetdən əziyyət çəkilmiş və hətta bu uzun illərdir diabetdən əziyyət çəkir. Həmçinin ağırlaşmaları var. Lakin bu xəstə şəkərli diabetdən əvvəl prediabet mərhələsində, insulin rezistentliyi olan bir mərhələdə həqiqətən həkim nəzarətində olarsa, vaxtında müayinə olunarsa, müalicə olunarsa, gələcəkdə həm diabetin, həm də bu deməkdir ki, diabetin ağırlaşmalarının qarşısını almış olur. Baxın, birinci tip şəkərli diabet ya irsi faktor var, ya ailədə var. İlkin olaraq uşaqda bir problem yaranır, valideyn gedir, yoxlayır. Bilinir ki, uşaqda şəkərli diabet var və insulinə otuzdurulur. Bu, həyatının ilk devirlərindən. Lakin, bax, ən böyük qrupu təşkil edən ikinci tip şəkərli diabet, hansı ki, söhbətimizin əvvəlində qeyd etdiyimiz kimi inkişafla əlaqədar, cəmiyyətin inkişafı ilə əlaqədar həndəsi silsilə ilə artmalıdır. Təbii ki, bax, vurğulayırsınız, prediabet mərhələsi var, diabet mərhələsi var. Bu, simptomsuz keçməyə bilməz. Bu, yəqin ki, insanlara hansısa bir şikayətlər verir. Bu devirdə məhz, şəkərli diabet yaranmadan. Əvvəl və yaxud şəkərli diabet yaranıb, heç xəstənin özü bilmir, ayağında yara çıxır, o an yoxlanılır ki, bu insanın şəkəri var. İnfarkt olur, təsadüfən sağ qalarsa, insult olur, sağ qalarsa, xəstəxanaya düşəndə təbii ki, bütün müayinələrdən keçərkən, aşkar olunur ki, bu insanda şəkərli diabet varmış və uzun müddətdə ona görə də məhz bax, bunun insult olmağının, infarkt olmağının da səbəbi budur. Lakin biz bunu deyərək xəstələri qorxutmaq istəmirəm ki, hamımız infarkt, hamı insult olacaq. Amma hansısa bir şikayətlər var və hansısa bir şikayətlər hansılardır ki, bax, bu sualı sizə verirəm ki, olanda xəstə düşünsün ki, şübhələnsin ki, onda şəkərli diabet ola bilər, geçsin yaxındakı bir laboratoriyada bir laborator müayinələrdən keçsin. Birinci tip şəkərli diabetlər adətən kəskin başlayır onlarda şikayət. Yəni, halsızlıq, yorğunluq, gecələr sidiyə tez-tez getmək, gün ərzində sidiyə tez-tez getmək, çox su içmək, komalarla ola bilər birinci tip şəkərlərdə əlamətlər. Lakin ikinci tip şəkərlər, yəni bu ikinci tip şəkərin qorxulu cəhəti ondan ibarətdir ki, uzun illər simptomsuz da ola bilər. Lakin bəzən xəstələrdə halsızlıq, yorğunluq, yenə çox su içmək, sidiyə tez-tez getmək, infeksiyon xəstəliklərə tez-tez yoluxma, qadınlarda aralıqda qaşınmalar və yaxud da aşağı ətraflarda qaşınma, keyləşmə, uyuşma, qarışqa gəzintisi, sanki xəstələr deyir, ayağımda qarışqa gəzir. Bu cür şikayətlər ola bilir. Ən əsas, ən çox yayılmış şikayətlər, ən çox xəstələrdə bu şikayətlər olur. İkinci tip şəkərli diabetdir. Yəni, bəzən xəstəliyin ilk əvvəllərində xəstə çəkə alır, lakin sonradan, uzun müddətdən sonra hətta xəstə olur, 10 kilodan çox çəki də verə bilir. Çəki vermə, çəki alma, halsızlıq, yorğunluq, çox su içmə, sidiyə tez-tez getmək, qaşınma, bu cür şikayət, əsas ən çox yayılmış şikayətlər bunlardır. Mən istərdim ki, bax, indi verilişimizin sonuna az bir müddət qalıb. Şəkərli diabet, ikincili tip şəkərli diabet, əslin bir problemidir. Xüsusilə ən çox qidalanmanın artıqlığı ilə, süni qidalarla, təbii qidalarla əvəz olunması ilə, bir sözlə, insanın çox yeməyi ilə əlaqədardır. Bax, bizi tamaşaçılarımız izləyir, onların çoxu deyər, heç mən yemirəm, gün ərzində kökəlirəm. Bu yalandır. Həqiqətən yalandır. Araşdırma aparırsan ki, nə yiyirsən gün ərzində, yazır xəstə və deyirsən ki, bax, bu qidadan bu qədər kalori aldım, bu qidadan bu qədər kalori aldım. Yaxşı, gün ərzində hansı iş görmüsən? Deyir, heç nə, evdar qadınam və yaxud işləyirəm ofis şəraitində, səhər maşına minirəm, gedirəm, işdə otururam, kompüterin arxasında 8 saat, 7 saat. Axşam da gəlirəm, yəni evdəyəm. Baxırsan ki, bu insanın itirdiyi enerji, kalori qəbul elədiyindən bəlkə bir 10 dəfə azdır. Və xəstəyəndə deyirsən ki, təbii ki, kökələcəksin. Mən istərdim, necə ki, qeyd edirik, bu xəstəlik bizi gözləyir, bir tsunamidir, gəlir. Hər gün, hər saniyə, hər saat artmaqdadır. Yaxşı. Necə eləyək ki, bu azalsın? İlk olaraq, təbii ki, burada dietologiya ortaya gəlir. Bax, hal-hazırda mədə kiçiltməsi ilə bariatrik cərrahiyyə vüsət alıb. Nəyə görə?
insanlar kökəlib, artıq çəkiləri var 40 kilo, 50 kilo, 100 kilo. Bariatrik cərrahiyyə keçirdilər. Bir il ərzində kifayət qədər çəkilərini itirirlər. Əvvəlki şəkilləri ilə, təzə şəkilləri ilə müqayisə edirlər. Baxırlar, hə, yaxşılaşma var. Amma bir sıra ünlü insanlarımız var. Adlarını çəkmək istəmirəm. Hansı ki insanlarımız olar, demək olar ki, hər gün televiziya vasitəsilə görürlər. Onlar bariatrik əməliyyat keçiriblər 5 il, 6 il bundan qabaq. Çəkilərini azaltmışlar. İndi hal-hazırda yenə həminki vəziyyətdədirlər. Və inanıram ki, bariatrik cərrahiyyə keçirmiş insan qidalanmasına fikir verməsə, o da yenə həmin vəziyyətinə qayıdacaq. Hələ əməliyyat keçirdiyi əməliyyatla bağlı orqanizmdə yaranan digər problemlərdən sadalamasaq. Veynər xanım, kiçik bir reklam fasiləmiz var. Onları izləyək, sonra söhbətimiz davam edək. Söhbətimizə davam edə bilərik, çünki reklamlarımız bitdi. Neyniyək ki, kökəlməyək? İlk növbədə düzgün qidalanma ilə yanaşı ciddi fikir vermək lazımdır yuxu rejiminə. Yəni, bildiyimiz kimi xəstə kontrainsulyar hormonlar, yəni boy hormonu gecə ifraz olunur, saat 12 ilə 2 arası. Mütləq ilk növbədə xəstədə düzgün yuxu rejimi olmalıdır, stresdən uzaq olmaq lazımdır və mütləq düzgün qidalanma. Bax, mən istərdim bunu bir-bir. Soruşsaq kökələn insanların 90% deyər ki, biz gecə 3-də 4-də yatırıq. Baxın, demək ki, xəstə insan, normal insan 11-də yuxu rejimində olmalıdır ki, 12-2 arası onda həmin boy hormonu ifraz olunanda artıq xəstə ciddi yuxu rejimində olsun. Çünki nəyə görə tamaşacı fikirləşə bilər ki, boy hormonunun mənim şəkərli diabetimə nə əlaqəsi var? Mən istərdim ki, tamaşaçılarımıza, bax, nəzərinizə çatdıraq, istərdim sizin dilinizdən ki, boy hormonu uşaq vaxtı insanların, uşaqların boyunun inkişafına rol oynayır. Lakin inkişaf bəlli bir səviyyəyə gəlib çatandan sonra isə o... Bəlli bir yaşdan sonra isə yaşlı insanlarda artıq piylərin əriməsində iştirak edir. Ona görə mütləq xəstə tez yatıb, yuxudan tez oyanmalıdır. Yəni, gün ərzində insan 5-6 dəfə qidalanmalıdır. Yəni, ac qalmaqla çəki vermək olmur. Çünki 10 saatlıq aclıqdan sonra artıq biz nə qəbul ediriksə, o hamısı piyə çevrilir. Ehtiyat halda piyə çevrilir. Mütləq insulinin pik vaxtları gün ərzində karbohidrat qəbul olunmalıdır. Əsas yeməklər vaxtını keçirtmək olmaz. Ara yeməklər qəbul olunmalıdır. Və gün ərzində fiziki aktivlik, mütləq. İnsulin bəzən xəstələr müraciət edir ki, doktor, mən dietoloqlarda olmuşam, həkimlər mənə demişdilər ki, sizdə insulin rezistentlik var, siz bu şəkildə qidalanmalısınız, lakin onlar mənə deməmişdilər ki, siz çox hərəkət eləməlisiniz. Yox, keyfiyyətsiz olan insulini, yəni qanda artıq olan, öz işini yerinə yetirə bilməyən insulini, ki, şəkər hansı ki şəkərlərin mənimsənilməsi, hüceyrələr tərəfindən mənimsənilməsində iştirak edir, o rezistentliyi aradan qaldırmaq üçün mütləq şəkildə fiziki hərəkət olmalıdır. Ay, mən pəhriz tutdum, az hərəkətdə olmadım, gün ərzində düzgün yuxu rejimim olmadı, mən çəki verəcəm, yox. Mütləq, yəni bu qızıl qaydaları əslində xəstə hamısına bir yerdə riayət etdiyi zaman nəticə əldə etmək olur. Yəni, düzgün yuxu rejim olmalıdır, xəstə stresdən uzaq olmalıdır. Çünki bildiyimiz zaman stres zamanı yenə insulinə kortikoinsulyar hormon, kortizol hormonu bu zaman qanda yüksəlir və bu da xəstədə çəki verməyə mane olur. Xəstələr deyir ki, mən artıq çəkim var idi, mən şəkər deyirdim, lakin mən qorxdum və yaxud da stres keçirdim, diabet oldum. Yox, uzun müddət artıq xəstədə bu proses gedir. Lakin bu stres faktoru bir təkan rolunu oynayır, şəkər lap yüksəlir, xəstə özündə çox şikayətlər hiss eləyir və həkimə gedir, bilir ki, diabet. Yox, yəni bu birdən-birə diabet olmur insan. Uzun müddət bayaq sadaladığımız mərhələlərdən keçir. Ona görə stresdən uzaq olmalıdır, düzgün qidalanmalıdır, həmçinin düzgün yuxu rejimi olmalıdır və mütləq fiziki aktivlik olmalıdır. Bax, ən gözəli, ən rahatı, hamının eləyə biləcəyi və ən ucuz başa gələn gəzmək. Bax, tamaşaçılarımız izləyir. Venir xan, insan gündə nə qədər yol qət etməlidir, nə qədər yol piyada getməlidir ki, artıq çəki əmələ gələ bilməsin.
Bax, istərdim bax bu mövzuya bir açıqlama verim. Həkim təyin etməlidir qidalanmanı da. Çünki bilirik ki, diabet xəstələri, insulin müalicəsində olan xəstələr var, tablet qəbul edən xəstələr var. Yəni, diabetin artıq ağırlaşmaları olan xəstələr var. Yəni, həm qidalanma, həm fiziki aktivlik xəstəyə uyğun seçilməlidir. Yəni, həkim təyin etməlidir ki, sutqada nə qədər gəzməsin. Çünki əgər ağırlaşmaları varsa, fiziki aktivlik də xəstəyə uyğun olmalıdır. Həm şəkərin yeməyinə görə, həm qalxmağına görə bunu ancaq həkim təyin edə bilər ki, fiziki aktivlik və qidalanma necə olmalıdır xəstədə. Yəni, çünki individual olaraq seçilməlidir. Çünki həqiqətən, məsələn, ürək çatınmazlığı olan adam olar, bizi efirdə izləyər, bugün durar bulvarda sürətli yer 5-6 km, elə yolda da infarkt olar. Çünki fiziki aktivlikdən asılı olaraq insulin dozaları dəyişilməlidir xəstədə şəkər emmələrinin olmaması üçün. Məhz fiziki aktivlik zamanı, yəni xəstəyə bu deyilməlidir ki, əgər fiziki aktivlik olacaqsan, çünki birinci tip şəkərli diabetlər uşaqlar, tutaq ki, idmanla məşğul olarsa, yəni onlar başa salınmalıdır ki, insulinin idmana getməmişdən əvvəl, yəni idmanla məşğul olmamışdan əvvəl insulinin dozası azaldasın. Əslində, bu bizim mərkəzdə fəaliyyət göstərən şəkər diabet məktəbində bunlar hamısı insulin istifadə qaydaları, fiziki aktivlik, özünə nəzarət, qulluq, bunlar hamısı məktəbdə xəstələrə bir-bir başa salınmalıdır. Endokrin mərkəzdə diabet məktəbi fəaliyyət göstərir. Həkim endokrinoloq İlhamə Məmmədova hər həftənin şənbə günü saat 12:00-dan 13:00-ədək şəkərli diabetlə bağlı maarifləndirici dərslər keçir. Tam ödənişsiz keçirilən dərslərdə şəkərli diabet olan pasiyentlərə bilməli olduqları məlumatlar, məsləhətlər və təlimatlar verilir. Dərslərə təkcə diabetdən əziyyət çəkənlər deyil, eləcə də ailə üzvləri arasında bu problemi olan şəxslər də qatıla bilər. Diabet məktəbində iştirak etmək istəyənlər endokrin mərkəzlə əlaqə saxlayıb, əvvəlcədən qeydiyyata düşə bilərlər. Bax, verilişimizin sonuna çatırıq. Risk qrupundan bir daha danışaq, vurğulamadıqlarımıza toxunaq və nə edək ki, bizdə şəkərli diabet olmasın, olacaqsa da hansı addımlar atıq? Birinci tip şəkərli diabetlər, yəni şəkərli diabetin növləri var, bayaq da sadaladım. Birinci tip, ikinci tip, modi tip, lada tip, ən çox geniş yayılmışlar birinci tiplə ikinci tipdir. Birinci tip şəkərli diabetin dediyimiz viruslar, genetik mutasiyalar rol oynayır yaranmasında. Biz bunun qarşısını çox da ala bilmirik. Qidalanmaya fikir verilməlidir, dediyim D vitamini çatışmazlığı birinci tip şəkərli diabetlə indi artıq sübut olunub ki, birinci tip diabetin yaranmasında D vitamininin də rolu vardır. Yəni D vitamini çatışmazlığı olan uşaqlarda da D vitamini, birinci tip diabetin yaranması riski artır. Lakin ikinci tip diabetin biz qarşısını ala bilirik. Çünki bu xəstələrin çoxu artıq çəkidən, pillənmədən əziyyət çəkir. Əgər bir xəstənin kişilərdə bel çevrəsi 102-dən yuxarıdırsa, qadınlarda 80-dən yuxarıdırsa, bu gələcəkdə ikinci tipə görə bu insanlar risk qrupuna girir. Və yaxud da ki, hamilələr, əvvəlki hamiləliyində xanımlar tutaq ki, gestasyon diabet varsa, yəni bu yalnız hamiləlik vaxtı diabet qalxır, bu xəstələr şəkər, hamiləlik vaxtı şəkərlər qalxır gestasyon diabeti olan hamilələrdə. Bu qadınlar gələcəkdə, uşaq doğulandan sonra çox vaxt şəkər yenir. Lakin bu qadınların 50%-ində gələcəkdə yaxın 5-10 ildə diabet olmağa görə risk qrupuna girirlər. Polikistozu olan qızlarımız, xanımlarımızda, bu polikistoz olan xanımlarda şəkərli diabetə görə risk qrupuna girirlər. Artıq böyük çəkili uşaqlar doğulmuş xanımlar, 4 kilo, 4 kilodan yuxarı olan bu xanımlar da risk qrupuna girirlər. Arterial təzyiqdən əziyyət çəkən insanlar və yaxud da ürəyin digər işemik xəstəlikləri varsa, xolesterin mübadiləsi pozulmuşsa, bu insanlar da şəkərli diabetə görə risk qrupuna girirlər. Çox sağ olun, Venera xanım, bu cür maraqlı söhbətinizə görə. Həqiqətən, mən düşünürəm ki, bəzi xəstəliklərdə məhz tutalım bir dərman müalicəsinin, bir cərrahi müalicənin effekti daha böyükdür. Amma şəkərli diabetdən əziyyət çəkən insanların və yaxud prediabet olan insanların və yaxud gələcəkdə şəkərli diabetə tutulacaq insanların məhz ən böyük müalicəsi bu tibbi maariflənmədir.
Və tibbi maariflənmə məhz ona görədir ki, bu xəstələr, bax, qeyd etdiyiniz kimi, istər hərəkətləri olsun, istər dərman qəbulu olsun, mütləq həkim nəzarətində olmalıdır. Məhz siz endokrinoloqlar xəstəyə bu sahədə həkim kimi yanaşaraq, onun dərman dozasını müəyyən edərək, onun yanaşı xəstəliklərini nəzərə alaraq, ona lap edəcəyi idman növünü seçməkdə qəbul edəcəyi dərman dozasının istər tablet şəklində, istər iynə şəklində seçəcəyinin məhz ən doğru qərarını siz verirsiniz və həqiqətən xəstələriniz çoxdur və razılıq da var, şükür Allah. Bu bizi şəxsən sevindirir ki, Azərbaycanda bu sahədə mütəxəssis kadrlarımız var və xalqımızın bu sahədə əziyyət çəkən insanları sizlərdən bəhrələnə bilirlər. Çox sağ olun. Hörmətli tamaşaçılar, verilişimizin sonunda studiyamızın bugünkü qonağını bir daha sizə təqdim etmək istəyirəm. Bugünkü qonağımız Endokrin Mərkəzinin həkim endokrinoloqu Cəmilova Veneradır. Əgər sizdə şəkərli diabetə, təbii ki, bir verilişdə bütün suallara açıqlama gətirmək mümkün deyil. Beyninizdə hər hansı bir açıqlamasını tapmayan sual varsa, heç bir tərəddüd etmədən Endokrin Mərkəzinin həkim endokrinoloqlarına Venera xanıma müraciət edib, istənilən suala öz sahənizdə cavab tapa bilərsiniz. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Bax belə, hörmətli tamaşaçılar, sağlıq olsunun mövsümün ilk başlanğıcında şəkərli diabetlə başlayan mövzusu bu cür sanırsınızdır. Venera xanım qeyd etdiyi kimi, şəkər həyat deməkdir, şəkər enerji deməkdir. Lakin şəkərin artıqlığı xəstəlik demək. Bu artıqlıq olmasın deyəmək. Biz sizə arzu edirik ki, həyatınız şəkərlə dolu olsun, enerjilə dolu olsun, lakin bu şəkər sizdə şəkər xəstəliyi yaratmasın. Sağ olun, sağlıqla qalın. İnşallah gələn həftə görüşənə qədər.